Xəbər verdiyimiz kimi, uzun illərdən sonra Naftxivan Bank ASC-nin səhmdarlarının adları açıqlanıb. Yeniavaz.com xəbər verir ki, 2008-ci ildə dövlət qeydiyyatına alındıqdan sonra Naftxivan Bank ASC-nin səhmdarları haqqında məlumatları açıqlayıb. 15 ildən sonra 2022-ci il üçün açıqlanan maliyyə hesabatındakı bank səhmlərinin 63,66%-ni Naxtəvan Müxtar Respublikası Ali Məclisinin səbək sədri Vasib Talıbov oğlu Rıza Talıbova, 20,48%-in Talıbovun digər oğlu Seymur Talıbova, 9,82%-ni qızı Bahar xanım Talıbovaya, 6,4% isə həyat yoldaşı Sevil Sultanovaya məxsus olduğu qeyd olunub. Açıqlanan maliyyə hesabatında həmçinin qeyd olunub ki, bu ilin fevral ayının 1-də Talıbovun ailə üzvləri Naftçivan Bank ASC-dəki səhmlərini satıblar. Hazırda 94 milyon manat nizamnamə kapitalı olan bankın maliyyə hesabatında bildirilir ki, bankın yeni səhmdarları Hüseyn Məmmədov Yaşaroğlu 63,166%, Rüfət Məmmədov Əhdəğaoğlu 20.52% və Binnət Novruzov Yasin oğlu dır. 9.82%. Naftxivan Bank AZN-nin əsas səhmdarı olan Hüseyn Məmmədov kim olması haqqında məlumat yoxdur. Bu şəxs ictimai tərasında tanınan biri deyil. Hüseyn Məmmədov bankın digər iki səhmdarından fərqli olaraq müşahidə şurasında da təmsil olunur. Müşahidə şurasında yer alan digər iki səhmdarı isə kifayət qədər tanınmış şəxslərdir. Vaqf səhmlərinin 26,52%-nə sahib olan Rəfət Məmmədov daha əvvəl ölkənin aparıcı şirkətlərindən olan Gilan Holdingdə idarə heyətinin sədri müavini olub. Daha sonra Gilanə bağlı olan Azermaya ASC-nin idarə heyətinin sədri təyin olunub. Məmmədov Azərbaycan Dövlət Universitetində mikrobioloq kimi magistr dərəcəsinə 2007-ci ildə yerlənib. 2020-ci ildə İsveçrənin Montre biznes məktəbində MBA dərəcəsinə yiyənlənib.